Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan mədəniyyət mərkəzi Daşkənd Dövlət Universiteti ilə birgə "Xaqların adət ənənələri və mətbəxi" adlı tədbir keçirib. Tədbirdə universitetin professor-müəllim heyəti, tələbələr, Azərbaycanlı gənclər iştirak edib. Əvvəl mərasim iştirakçıları Azərbaycan üçün ayrılan güllüşdə ölkəmizin bayrağı, Ulu Öndər Əliyevin həyat və fəaliyyəti, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın iqtisadi inkişafından bəhs edən kitablar və sər əsərlərlə tanış olublar. Hazırlanan sərgidə milli musiqi alətləri, Azərbaycan xalçaları, kələğayları ölkəmizin mədəniyyət və turizm gözəlliklər nəxətran fotolar nümayiş etdirilib. Bu gün biz böyük bir hadisənin şahid olduq. İki qardaş xalqın, Özbək və Azərbaycanlıların əlaqələrinin bir daha necə yüksək səviyyədə olduğunu gördük. Bugünkü tədbirdə Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi zəngin sərgi təşkil etmişdi. Tədbirin bədii hissəsində Azərbaycanın Qaraqök dairənin tarixi milli qadın və kişi geyimləri moda sərgisində nümayiş olunub. İştirakçılar müxtəlif Azərbaycan şirniyyatları, şəkərbura, paxlava və qutablarla da qonaq ediliblər.